Onlar ən çətin həyat şəraitində belə yaşamağı bacarır. Həm yüksək istiliyə, həm çox soyuğa, həm də uzun müddət susuzluğa davam gətirə bilir. Bir sözlə bu canlılar Allahın bir möcüzəsidir. Gəlin bu qeyri-adi canlını daha yaxından tanıyaq. Söhbət mikroskopik canlılar olan tardiqratlardan gedir. Tardiqratlar kosmosa belə aparılmış və apokalipsisdən sağ çıxa biləcək mikroskopik 8 ayaqlı heyvanlardır. Onlar sevimli miniatür ayılara bənzəyirlər. Dünyada 1300-ə yaxın tardiqrat növünə rast gəlinir. Susuzluğun qarşısını almaq və bədənlərinin ətrafında nazik bir su qatına ehtiyac duyduqları üçün suda yaşayan sayılırlar. Onların dənizin dərinliklərindən qum təpələrinə, hətta Antarktidaya qədər hər cür mühitdə yaşaya bildikləri müşahidə edilmişdir. Şirin su mamırları və linkenlər onların üstünlük verdiyi yaşayış yerləridir. Yumşaq görünməsinə baxmayaraq, tardiqratlar çəyirtkələrin, manistlərin və qohum olduqları digər həşəratların eksoskeletlərinə bənzər sərt bir qabıq üstü ilə örtülmüşdür. Bu böcəklər kimi tardiqratlar da böyümək üçün qabıqlarını tökürlər. Onların hər bir ayağında 4-6 pəncəsi var ki, bu da onlara bitki maddələrindən yapışmağa kömək edir. Həmçinin onların bitkilərdən və mikroorqanizmlərdən qida maddələrini sormağa imkan verən buccoferengial aparat adlanan xüsusi ağız hissəsi var. Tardiqratlar ekstromofillər kimi tanınan heyvanların elit kateqoriyasına aiddir və ya digərlərinin bacara bilmədiyi mühitlərdə sağ qala bilən canlılardır. Məsələn, tardiqratlar qida və su olmadan 30 ilə qədər yaşaya bilər. Onlar həmçinin mütləq sıfır kimi soyuq, yəni -272 dərəcə və ya qaynama temperaturundan yuxarı müsbət 150 dərəcə temperaturda okeanın ən dərin xəndəklərindən 6 dəfə yüksək təzyiqlərdə və kosmos vakuumunda yaşaya bilirlər. Onların davamlılığı qismən bədənlərindəki disup adlı unikal zülalla bağlıdır. Bu, DNT-lərini torpaqda, suda və bitki örtüyündə mövcud olan iyonlaşdırıcı şüalanma kimi şeylərdən qoruyur. Digər heyrətamiz sağ qalma hiləsi kriptobiyozdur. Quru mühitin yaratdığı hərəkətsizlik vəziyyəti. Mikroheyvanlar bədənlərindəki bütün suyu sıxaraq, başlarını və əzalarını geri çəkir. Yuvarlanaraq kiçik bir topa çevrilir və yuxuya gedirlər. Şərait yaxşılaşdıqda özlərini açıb və həyata davam edirlər. Onlar yumurta qoymaqla çoxalır. Balaların yumurtadan çıxması təxminən 40 gün, qurudulmuş vəziyyətdə olduqda isə 90 gün çəkir. Qəribədir, elə deyilmi? Mikroskopik bir canlının bu qədər dözümlü olması. Demək ki, güclü olmaq üçün çox böyük olmaq şərt deyil, güclü potensial olmalıdır. Balina, fil və dəvə müqayisə etməyəcək qədər böyük olsalar da, bu kiçik canlı qədər dözümlü deyillər. Bu hikmət deyil, bəs nədir? Allah hər şeyə qadirdir. Bəs siz hansı qəribə canlıları tanıyırsınız? Mütləq şərhlərdə qeyd edin. Hələlik.